Salam əziz və hörmətli bacı və qardaşlarımız, xoş gördük sizləri. Növbəti bir yayımda proqramımızda zühur bahslarımızın davamında e, keçən proqramda əgər yadınızda var idisə, həmişə qeyd etdiyimiz kimi bizim üç fikir mənbəyimizdən biri olan və əsası olan Allahın kitabı əsasında e, səbr və qarşılıqlı səbr və rabitə məsələsinə toxunduq. Bir-birimizlə irtibat və vəhdət. Bugünkü bəhsimizdə yenə də əsaslı və köklü olaraq Qurani-Kərimdən bir surədən istirəyi zühurun fəlsəfəsini Çox geniş şəkildə açan bir surayə müraciət edirik. Ondan öncə bir neçə mötərizə arasında bəzi mətləbləri əzizlərin xidmətinə istiyərdik çatdıraq. Əvvələn ki bundan sonrakı bəhslərimizdə fəlsəfə məsələsini daha da inşallah istiri qabardaq zuhurla bağlı fəlsəfə yəni hikmət məxsusən inşallah gələcək proqramlarımızdan e, tarixi baxımdan toxunacağı həm fəlsəfə bəhslərinə, həm fəlsəfənin mahiyyətinin daha dəqiq nə olmasıını qeyd edəcəyik və hansı fəlsəfənin e, elədiəyə haqq olduğundan danışacağıq. Əlbəttə zühur bəhslərimizlə birləşdirərək. Amma e, bu bəhsimizin əvvəlində xülasə olaraq e, çünki bugünkü bəhsimiz Arzileyim ki ə, keçən bəhsimizdən sonra Quran əsasında əql, ə, əqli və düşüncəsi olan insanlar barəsindədir. Yəni əqlin, yəni ağlın dəyəri barəsində. Bir insanda istəyir fərdi və ya istəyir ictimai olaraq, toplom şəkildə Aql istədisə, aqlına və təfəkkürünə və düşüncəsinə müraciət etsə, o cəmiyyət daha inçəf etmiş və zamanın fövqündə bir cəmiyyətə çevrilər. Niyə görə əql? Çünki İmam Zaman alayhissalam bir çox hədislərə əsasən Allahın yer üzərində İlahi həqiqətəcə bərqərar edəcək və zuhuru çox yaxındır inşallah. Bir çox hədislərə əsasən əqli bir cəmiyyət, yəni ağlılı və şuurlu bir toplum formalaşdıracaq. İnsanın yaranış mərhələləri Zuhura aid və fəlsəfi bəhslərlə birlikdə gələn proqramlarımızda Quran ayələrinə əsasən buna daha çox işarələr verəcəyik inşallah. Fəlsəfə niyə? Çünki dediyimiz kimi, bugünkü bəhsdən başlayaraq o, əgər diqqət etsəy, əgər ona nəzərən ki, belə deyək, İmam Zaman alayhissalamın hakimiyyəti əqlilərin, yəni ağılların oyanışı hakimiyyətidir. Fəlsəfənin bura birbaşa daxilisi var. Fəlsəfə mən belə təbir edərdim. O rəsmi elmi digər təriflərdən ə biraz keçsək fəlsəfə yəni əql. Əqlin işləməsi, təfəkkürün işləməsi. Amma siz də bilirsiniz də fəlsəfə filo, filosofiya. Sözünan yunonca gelib philos. Sevmək, məhəbbət, Sofiya yəni elm. Elmə olan məhəbbət söz verdiyimiz kimi gələn proqramda bundan daha geniş işarə vuracağıq, həm də tarixi baxımından. Fəlsəfə insanı insanlığının ən yüksək və kamil həddi olan əqlinə və əqlini işlətməsinə sövq edir və dəvət edir. Və e, bu əqlə dəvət biz qeyd etmişik dəfələrlə indi də arz etdik ki, insan adında bir varlığın bu həyatda dini, yəni onun idarəçiliyi sistemi və onun yaşayış tərzi üç məbəna və mənbə əsasında həqiqət olaraq formalaşır. Quran və zanlı Quranlar Əhləbeytəleyhimussalam və Allahın onlardan süzülən digər cilvəsi olan sağlam əql, yəni əql-i salim deyənlər. Fəlsəfə əql-i salimə dəvət edir. Belə ki insan öz əqli ilə təfəkkür edəndə və bu alamə baxəndə özünə və digərlərinə bütün varlıq sistemində fəlsəfə insanı aparır insan əqli vəhdətə. Yəni bir həqiqət olan, mütləq var olan, heç bir rəngi, halı olmayan həqiqət ki, Allah deyilir İslamda buna tərəf aparır. İnşallah gələcək bəhslərdə buna daha geniş toxunacağıq. Bu isə nədir? İnsanın fitrətidir. Fitrət yəni varlıq sisteminin mütləq varlıq olan Allah Taala'dan təcəllü edən ən üstün və bütün cəhəni özündə, öz varlığında varandıran insanın vücudi və varlıq baxımından mütləq varlığa tərəf olan kəmalı baxımından insanı təfsir edir fəlsəfə əql vasitəsi ilə əql insanı ora aparır necəki Quran da buna bilirsiniz Quranda doludur o ayələr ki Əfəllat təqilun niyə ağlamırsınız ağlanmırsınız ağlınıza vırmırsınız və bundan az olsa da fitrət ayələri də az deyil fa aqim wajehaka lid-din haniifan fitratillah fataran-nasi alayha üzüvi döndərginən təbə ol neyə əd-din o ilahi və həq olan din və həyat tərzi nə tərəf, insani həyat tərzi nə tərəf. O din ki insanın zati, vücudu və varlığı onu tələb edir. Baxmayaraq ki insan bundan yayınır. İstəyir fərdi və sırf ictimai formada. Tarix boyu da belə gəldi. Bir qrup səhabədən cəlləllər Hz. Ali əleyhissalamdan sual edirlər. Əqlin dəyərindən danışıb bu Quranın ayələrinə keçmək istəyirəm ki, zühur insanın insanlığını təmin edən əqli mərhələsinin oyanışıdır. Yəni insanı öz pak fitrətinə qaytaran məqamının əqlinin oyanışıdır. Hz. Ali əleyhissalamdan sual edirlər ki, Sif lana al-aqil. Ya Ali, bizlərə aqil kimdir, əqli olan kimdir, ağıllı adam kimdir bunu bizə vəsf elə. Həzrət cavabında nə buyurur? Buyurur ki, al-aqil ya bəli, fa innal aqil man yazul asya maw'aha. Aql o cəstdir ki, hər bir şeyi öz yerinə qoyur. Çün insanın əqli parametrləri hər şeyin öz yerində qərarlaşdırılmasını və hər şeyin özünə uyğun strukturası və parametrlərini insana deyr. Və insanın əq varlığının ən üstün əqli məqamı ki, insanı öz ə varlığının əslinə həqiqətə tərəf çəkir. Bu əqli məqam insana böyük dəyər verir. Və bu əqli məqam zamanın və məkanın fövqündədir. İnsan vücudunun varlığının ən aşağı mərtəbəsi maddi varlığıdır, fiziki varlığıdır. Amma O fiziki varlığın əsli və həqiqəti əqli və mücərrəd varlıqdan törüyüb olub maddi varlıq. İnsan öz yuxarı məqamı ilə aşağı mərhələsini idarə edir. Çünki o sabitdir. Bütün zaman və məkanları əhatə edir. Zaman və məkanın fövqündədir. Sonra deyirlər ki, "Pəs mən huvel cahil." Siflanal cahil. Əgər aqlsam buzurtarif etdinsə ya Əli, hər şeyi öz yerinə qoyan. Burada hər şeyi öz yerinə qoymaq təkcə fiziki mənada deyil, ha, hər əşyanın. Mənəvi mənası da var. Hər bir şeyin haqqını özünə verən. Burada Əl-Ələssələmə deyirlər ki, bəs ə, ağa bizə cahil kimdir? deyir qad faaltu men artıq onu sizə tərif etdim ya ali harda tərif etdin aqil soruşduza men dedim aqil o kəsdir ki hər bir şeyi maddi və mənəvi mənada öz yerində qərar verir zaman və məçanın fövqündədir pax jahili də onun içində tərif etdim yəni həzrət ali alayhissalamun tərifnə əsasən Aqlə baxın, aql əgər bu kəsdirsə, cahil onun ziddidir. Yəni heç bir şeyi öz yerində qərar vermir. Zaman və məkanda qərq olub. Zamani və məkani və fiziki varlığının mərtəbəsi aşağı varlığının mərtəbəsində qərq olub. Öz yuxarı məqamını itirib öz əqli məqamını ğərq edib maddiat üzərində diqqət edirsiniz. Yəni bu. İndi biz dedik ki, zuhur, bu günkü bəhsimiz, zuhur bəhslərinin davamında zuhurun bir fəlsəfəsi də budur. Hazrət İmam Zaman alayhissalam insanların əqlini oyatmağa gəlir. Və zuhur ərafəsində əqillər yavaş-yavaş oyanır. Mən e, bahsə keçməzdən öncə xülasə bir misal vurum. Məndəfələrlə arz etmişəm ki, insan cəmiyyəti və toplumu da bir insan fərdidir. Bir insan həqiqətinin e, cüzləridir. İndi təsəvvür edin, bir insan e, yaş mərhələləri var. Dünya yaşı baxımından zahiri yaşaş baxımından, zahir elmlər və təcrübə elmlər baxımından. Hey, hər yaş mərhələsinin özünə uyğun bir dövrünü keçirir. Bir də görürsən, insan gəlir əqlinin kamilləşdiyi yaş mərhələsini keçir, amma öz əqli məqamına diqqət və təvəccüh eləmir. Zahirən ağılda amma həqiqətdə elə maddi və fiziki parametrlər üzərində qərq olur, yaşayır. 40 yaşı var, 50 yaşı var, yenə də uşağıdır. Səhvlər edə-edə gedir bir insan. Və bu insan çox vaxt olur görürsən ki, bir insan ilahi nə'məti, öz yüksək məqamını, əqli məqamını ayaq altına qoyur deyə fizika alamında qərq olur, amma Bunun strukturası əql üzərində qurulub. Əqli var. Qafil ulur, qafil ulur. Maddi parametrlərin özü ilə ilahi yaradılış sünnət və fəlsəfəsinə əsasən qarqulduğu maddi parametrlərdə vurulur. O qədər yorulur, görür əqli ləzzətini bunların içərisində tapa bilmir. Bir də görürsən, filan yaşda oyandı. İnsan cəmiyyətində Adəm alayhissalamdan indiyə qədər bu formada olub. İndi cəmiyyət toplum formasında, artıq görürsən, dünyada, dünya ölkələrində insanlar bir toplum formasında, hamısı bir bədənin üzvü kimi yorulublar. İki dənə qüdrətdə qərq olmaqdan, dünyəvi cazibə, simpatia və dünyəvi parasimpatia dafə edədər yorulublar artıq kulli ümumi bir əqlə tərəf həqiqi zamanın və məkanın fövqünə çıxmaq istəyirlər ifrat ediblər şəhvətdə bir tərəfdən bu bəis olub ki, qəzəb yaranı qaz yani udya bilməyiblər müxtəlif qurumlar müxtəlif quruluşlar olub, nə bilim, kommunist olub Kapitalist var idi ki, son dövrlərə qədər bütün liberalizm, liberal demokrat bunlar ödəmədi, çünki bunlar sadəcə insanın dünyəvi və varlığının maddi və fiziki, yəni ən aşağı mərhələsi baxımından idarə edirdi. Bu da insanları əqlindən aşağı, yəni heyvandan aşağı səviyyəyə salmışdı. Allah Taala ona görə deyirik ki, zuhur əqillərin oyanışıdır. Allah Taala Qurani Kərimdə buna işarə vurur. Biz dedik ki, əql baxımından və zuhurun bir əlamətini istiyi qeyd edək, əqlə çox rəbti var əlaqəsi var. Allah Həşr surəsində çı 24 ayəsi. Bəli, 24 ayəsi var. Üç qrup barəsində danışandan sonra axırıncı 3-4 ayəsində özündən danışır. Albatta Ramazan ayının iftardan qabaq da bu axırıncı üç ayəsi oxunur iftardan azanlan qabaq bu arada ilə unutmuşdum. Çıxışın əvvəlində qeyd edəm. Ramazan günlərimiz inşallah Allah mübarək etsin. Və öz özünə xass olan bu ayda ağanın zuhurunu təcil eləsin inşallah. Həşr surəsində əvvəl Allah cəfirləri bizə tanıdır. Müəyyən e, ayələrdən sonrakı möminlərə bəzi tapşırıqları verir. Sonra keçir müminlərdən bir az xasiyyətindən danışır. Ondan sonra munafiqlərdən. Mənim işim bu gün əsas nifaq pərdələrinin yırtılmasıdır. Dedi ki, zuhur fəlsəfəsi bahslarımızın davamıdır. Əqli, əqlin oyanışından danışırıq və cəmiyyətin əqli oyandığıca nifaq pərdələri ortadan gedir. Munafiqlər artıq tamamilə Tanım məqa başlayır. Baxın, əvvəl Allah Taala Hashr surəsinin əvvəlində birinci yox, ikinci ayəsində əvvəl özü ilə başlayır, əlbəttə axırda da özü ilə bitirir, heç. Amma ikinci ayəsində Allah birinci ayədə özündən danışandan sonra bizlərə bir neçə mühüm nöqtəni qeyd edir. Çi bayaq xərzd etdiyim kimi, əqliniz olsun, zahir parametrlərlə yaşamayın. Siz ən aşağı həyat mərhələniz olan maddi və fiziki parametrlərə etiqad edib prinsiplərinizi və fəlsəfənizi bunun üzərində qurub mütləq varlıq alamını maddi və fiziki aləmlən ibarət bilisiz, müvəffəq olmazsınız. Belə olan halda dediyimiz Varlıq alamını ilahi sünnət və səbəb-nəticə və fəlsəfiə əsasən idarə edən qanunlar ki, cazibə və dafiyə əsasındadır. Sizin cazibə və dafiyəniz zahiri və maddi hədəflər əsasında olacaq. Yəni ümidiniz, cazibəniz, sevginiz fiziki parametrlərdə qərq olacaq və qorxunuz da elə bunun əsasında olacaq. Allah nə buyurur? Buyurur: Bismillahir-rahmanir-rahim. Huvallazi axraja axraja llezina kafaru min ahli'l-kitab <Sessizlik> min diyarihim li'awwalil hasir. Əvvəl özündən danışandan sonra buyurur: Odur çi? Odur çi? Ki, kitab əhlindən olan. İndi kitab əhli demişikdə nəsarə var idi, ilməsihlər, kim deyirük, yahud var idi. Allah buyurur: Bu kitab əhlindən olan çafirləri öz yerlərindən və diyarlarından çıxardan odur. Özüdə həşr. Həşr yəni həşərat da oradan götürülüb. Yəni pərəçəndə formada onları qovub öz diyarlarından çıxarılan özlərinin haqqı olmadığı və yerləşdiyi diyardan onları çıxardan odur. Amma burada maraqlı nöqtələr var ayənin davamında. Allah buyurur: Ma zanantum an yakhrucu. Siz düzdür ay möminlər, ay müsəlmanlar. E, Mömin siz müsəlmanсыз zahirdə, amma bax burada Allah bizə əqli yavaş-yavaş açır. Buyurur: Amma siz zann eləmirdiz. Heç cəman eləmirdiz ki, onlar masgünlaşdıqları yerdən çıxa bilərlər. Niyə? indi deyəcəyik. və zannu ennəhum maniətuhum husunuhum minallah. Onlar da belə güman eliyirdilər o kafirlər, küfrəhli. Bular da güman eliyirdilər ki, onlar da belə güman edirdilər ki, çıxıb çıxmazlar bular, bular yerləşiblər, qüdrət bunlardadır. və onların Ündür qalaları indi bugünkü dil ilə desək texnologiyaları onları Allahdan qoruyacaq. Al, həsan, Allahsız yaşayırlar. Baxın, Allah deyir, siz də cuman etmirdiz, onlar çıxacaq. Onlar da cuman etmirdi, onlar çıxacaqlar oradan. Hər ikisinin müştərək və ortaq zəhəti var. Səbəb nə idi? Çün əqlani yaşamamısınız siz maddi parametrlər və fizika alamında qərq olub ortadan getmisiz və hər şeyi fiziki parametrlərə əsasən ölçmüsüz deyə mömin və müsəlman olsaz da baxıbсыз ki zahirə baxıbсыз ki buların bu qüdrəti, buların bu sərvəti, buların bu iqtisadiyyatı falan bunlar ömür boyu kim çıxarda bilər Allahı unutmusunuz. O da Allah deyir ki, Huvel lazim mən idim bu işi gördüm. Mən elədim. Davamında çox qəribə və bir nöqtə var onun ərz edəcəm xidməti üzə. Sonra nə buyurur ki, onlar siz də elə güman elədiniz ki, bunlar kim çıxardar. Onlar da amma siz qorxudan belə güman elədiniz, dafiə, dafiə amma dafa parasimpatiyanın fiziki baxımı, fiziki parametrlər əsasında olanı. Siz qorxursuz, zahirən ular isə fərəhləndiyindən, yəni ümid, cazibə. Dünya bulara bu qədər cazibə eləmişdi. Bunlar da belə guman edirdi ki, bizi kim çıxardacaq? Davamı daha maraqlıdır. Fa'atahumullah min heysu lam yahtasibu ə beləliklə birdən birə Allah qəfildən buların cüman eləmədiyi yerdən üzərinə gəldi. Hə-hə. Ləm yəhtəsəbə. Hesablamaları düzgün çıxmadı çünki maddi və fizika alamının fovquna buların imanı yoxdur. Bular yalnız və yalnız insanları Nə görürlər? Texnoloji bir maşın, digital. Biz demişik dəfələrlə. Bunlar insanları yalnız belə görürlər ki, insan da bir digər heyvanlardandır, canlılardan da sadəcə biraz üstün ağılı var. Ağıl da gələcək fəlsəfə məhsumuzda deyəcəyik buların fəlsəfəsində nədir? Biz deyən əql deyil. Onu da maddi və fiziki məna ilə illər zamanın fövqündə deyil. Hesablamaları yalnız fiziki alam, fiziki alamın həqiqəti və pərdə arxası olan metafiziki və mucərrəd və zaman və məcanın fövqündə olan möcüzəvi əqlani qüdrətlər bunlarda yoxdur. Hesablamaları səf çıxdı. Bu birinci nöqtədir. Necə elədi Allah bu işi? Və qazəfə fi qulubihimur ru'b Onlar üçün gördükləri və eşitdiklərindən o tərəfə keçmirdilər. İlahi nusrat gələndə bunlar bunların ürəyinə Allah ma'd-aləmin fovgundan bir vəhşət və qorxu atdı. Özü də atdı qəfildən. Çünki maddi bütün vasitələrin insan e, fiziki aləmdəçi yaşayışında olan qüdrətlərinə və zahiri parametrlərinə bir işində arxayin olanda istir fərdi, istir ictimai onun içində qərq olanda müxtəlif vəhşiliklərə yönəlir və özünə allahlaşdırır bu aləmdə. Amma birdən belə ki hesablamalarının səhv çıxdığını görəndə axı bunun mənəvi tərəfi də var. Birdən belə oyanırsan ki və qəlbinə vəhşət düşür. Allah ona görə də buyurur ki Birdən belə bunlar vəhşətə düşdülər. Nədən? İman əhlinin üstünlüyünü gördülər. Yuhribuna buyutahum bi aidihim wa aidil mu'minin fa'tibiru ya ulil absar. Bunlar bu qədər vəhşətə düşdülər, başladılar öz aralarında xaos yaranmağa. Üç şaferdildilər fiziki və məhdud parametrlər əsasında hərəsi özünə bir dünya qurmuşdu. Birliyətsələr də özlərinə bir dünya qurmuşdular. Amma hamsı öz mənəfəəyə əsasında hansı öz dünyəvi maddə alam və maddə parametrlər məhduddur zaman və məkan sərsəvəsində. İndi bu məhdudiyyətlər, bu sərhədlər çibirbirinə dəyidi avtomatik qəlblərinə qorxu qorxu düşür. Bütün e, necəki Allah Quranda müşriklər barəsində bir neçə yerdə buyurur. Onlar ki, cəmiyyəmindilər, dəryanın dalğalarını gördülər, gördülər ki, aha, arxayın olduqları bütün maddi parametrlərdən üstün bir dənə fiziki parametr var imiş. Dərya. Ona görə də Allah deyir, başladılar muxlisinəllahu tin tamam dinlərini müşriklər və həyat tərzlərini xolisləştdirdilər həmin ləhzədə Allahı çağırdılar. Amma elə ki kənara çıxartdım yenə də qayıtdılar. Yenə maddi parametrlərinə. Unutdular. İndi bunların da qəziyyəsi belədir. Bunların da qəziyyəsi belədir. O qədər xaos yarandı ki və maddi və fiziki parametrlər və qüdrət zann etdikləri əllərindən çıxdığını gördülər və möminlərin fovqul təbii qüdrətini görəndən sonra qorxucanlarına düşdü və bir-birini qırmağa başladılar. Yukhribun buyutahum bi aidihim. Artıq öz evlərini başladılar dağıtmağa və aidil mu'mini. Və möminlərinə lilə. Fa'təbiru Fa ya ulil absar. Ay basirat sahibləri. Ay gələbularının gözü ilə baxanlar bir ibrət götürün ay əqliləri olanlar əqlinizə vurun bu nəfəlsəfədi yaradılış alamında dediyimiz həmin bu təhlil fəlsəfəsi budur. Yəni baxın görün ki sizin yaşayışınız fiziki parametrlərin fovqundadır. Orda idi, Oradaydı, ora qayıtmalısınız. Bax insan misalı vurdum, cəmiyyətdə bir insandır. Adəmlə tayindir. O insan Nədə qərq olursa onunla zərbə yeyir və anlayır. Ki inşallah gec olmuyor insan üçün. Cəmiyyət də belədir. Allah deyir: "İndi nədən ibrət götürək? Bir bu ibrət idi. İkinci ibrət nəzərə belə çatır ki, yadıma gəlirsə dəfələrlə arz etmişdim. Allahın bir ayəsi ki var idi, bunu deyirdik: "Və məkəru və məkərəllah vəllahu xeyrul məkirin." Onlar düşmən ilah Allahın e, xəttinin düşmənləri məkr elədilər və plan qurdular amma fiziki aləmin fovquna çıxa bilmirlər onların fovqunında bütün zaman və məkanlarını əhatə edən ilahi qüdrətlər var və məkrəllah Allah da plan qurdu vallahu xeyrul makirin Allah plan quranların ən üstünüdür yəni sizin vücudunuzun dərində Biz burada Allah deyir ibrət götürün. İkinci ibrət bilirsiz nədir? Bu falan qurma ayəsini əsasən biz nə deyirdik? Allah öz cəbhəsinin düşmənlərini 3 dənə yerdən məklə tutur. 1. özmözüzəsi, 2. basiratlı möminlər, 3. düşmənlərin maddi və fiziki parametr və dünya görüşünə əsaslanan Və bu prinsiplər üzərində qurulan əhməqlik, yəni axmaqlığın əsasını. Baxın, Allah bu ayədə, bu ikinci ayədə, bu hər üçünə toxunub. Əvvəl buyurur: "Huvellezî axraca. Mən idim, bulara çıxartdım." Sonra buyurur: "Mən onlara cuman gəlməyən yerdən vəhşət atdım canlarına." Bu bir ilahi möcüzə. 2. Nə ilə möminlərin Mən Allaha bağlı olan tərəfi ilahi məgam inan foqul təbi ki qüdrəti ilə 2 3-cü nəkir planı nədir Allahın yuhribuna nə buyutuhum bi aidihim öz əlləri ilə öz ahmaqlıqları ilə özlərini öz evlərini dağıtdılar və eyil müminin yenə də möminlərə işara vurur ki, onlar ümumillərdən qorxurdular. Mən istəmirəm çıxış çox uzun olsun. Nifaq pərdələrinin dağılmasına e, işara verəcəyidim. İnşallah gələn çıxışlarda bu e, surənin nifaq, münafiqlər barəsində olan hissəsinə toxunacağıq. Əql bəhsini orda daha da geniş bəhs edəcəyik sizləri. Allahu emanət edirik.